Salamlar, saygılar, bizi izleyip, bizi eşitip, bizi gören azizlerin hürmetine can sağlığı arz edelim. Her tek tek size sağ olun ki varsınız. Aziz dostlar, bir tane hanım müğannisi, benim dalım sıra özüne ait olan sözleri deyip, ben bu videonu çekirəm ki, siz azizler de bilirsiniz ki, bu hanım 4 yıl, ya 3 yıl bundan kalmak, benim canım san mahnımı da oxumuşdu. Efirlerde oxuyandan sonra, ben bu hanımın YouTube sayfasını bağladım ve YouTube sayfası bağlanandan sonra benim adımı efirlerde çekti ki dedi izin almışam Heyman Keybani'de. Tezalikde 3-4 gün bundan kabak yine de benim Dumanlı Şerh mahnımı izinsiz oxuyubdu, sonra sayfasında paylaşıb, sonra bana voice veriblər ki, ben sizin mahnınızı oxumuşam. Ben de demişim siz iştiba edin, benim mahnımı oxuyup siz izinsiz. Buna benziyor ki, mesela bana deyir ki, ben Instagram'da paylaşmışam, YouTube'da paylaşmamışam. Buna benziyor ki, elə bil sizin 1 kilo kızılız vardı, ben gelirim, 4 tiki o kızıldan götürürüm. Deyirəm ki, ben o kızılları koymuşam şalvarımın cibine, kotumun cibine koymamışam. Der her surat bu oğurluqdu ve dünyada copyright kanunu vardı. Özü de aid olan sözü de benim dalım sıra danışmayın. Məhkəmə vardı, siz qalırsınız, biz qalırıq. Ancaq şərəfdən, vicdandan uzaqdır ki, birinin mahnısını izinsiz oxuyasan, dalı sürədə səhvə vurasan. Eşk olsun əziz dostlara, bizi izləyən əzizlərə, yaşayasınız. Salam, hər vaxtınız xeyir. Peyman Keyvani, sözüm sənədir. Videoza çəkirsən, nə bilim, özü reklam edirsən, ayıbdır. Ayıbdır, kişiyə yaraşan hərəkət deyil. Sən 4 il bundan qabaq mənim YouTube səhifəmi heç bağlatdırmaq bir yana, yanından belə keçə bilməzsən, sənin başın üçün deyil o kanalı bağlatdırmaq. Sadəcə şikayət atdırmışdın, düzdürmü? Və biz səndən icazə alıb oxumuşduq, efirlərdə də təşəkkürüm bildirmişdim hər yerdə. Əgər sənə reklam lazımdırsa mənim üzərimdən, mən səni yetər qədər reklam elədim. Biraz ağıllı ol, biraz sakit ol. Və sənin yerlilərin, həmkarların, Mehdi var, Afşin var, Əli Pormehir var. Bunlara bənzə biraz. Düzdür, bənzəyə bilməzsən, çünki onların reklamı yetəri qədər hörmətləri belə var. Amma sən özvü, bir balaca hörmətin var idisə onu belə itirdin. Nə olub? Ölüm oldu. Dünya dağılıb. Neynədim sən mahnıva? Daha yaxşı 5 adam tanıyırdısa səni, 20 adam tanıdı da. Bunun nəyi pisti? Haqqımda danışıqlar və fikir ver. Məhkəməyə verirsən, əlindən gələn ardıva qoyma. Etməsən kişi deyilsən. Etməsən kişi deyilsən. Və adımı çəksən, sənin üçün bundan sonra daha çox pis ola bilər, biraz ağıllı ol. Ağıllı ol. Kişidə bir centilmenlik olar. Və o etdiyin söyüşlərə görə başın çox ağrıyacaq. O söyüşlər sənə çox baha başa oturacaq. Sənin fanatların, mənim orada olan milyonlarla fanatlarım qoy bilsinlər ki, sən bir mahnıya görə bu boyda millətə söymüsən, dövlətə söymüsən. Sənin başın əziləcək. Bir mahnıya görə bu hoqqanı çıxartmaq sənə reklam lazım idisa, mən zaten sənə reklam verdim. Oxumuşam da, bir balaca oxumuşam. Neynəmişəm ki? Yəni, bu qədər qarını qurtdu, bu qədər belə xain bir insansan sən, hər yerdə mahnı uğurusu. Nə uğurlamışam, nə mahnı bu? Sən sevin ki, mən sənin mahnıva oxumuşam. Sevin. Sənin həmkarlarından da oxumuşuq. Gör, biri bir dəfə bu cür hərəkətlər elədi, kişiyə layiq hərəkətlər elədilər. Amma sən Nə yazık ki, sənə yaraşan hərəkətlər etmədin və mən səni dinləyirdim. Yenə deyirəm, özünün qabiliyyətin olmasa da səsini dinləyirəm. Xoşuma gələn mahnın harda olsa, yenə deyirəm, oxuyacam. Yaxşı, sən dilvi yığışdırmasan. Heç nə dedə bilməzsən mənə. Get işinlə, gücünlə məşğul ol. Reklam lazımdır, mən sənə bir balaca reklam verərəm.